Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Müdafiə Nazirliyi Azərbaycan Silahlı Qüvvələrinə məxsus hərbi avtomobilin Kəlbəcər rayonunun Ermənistanla sərhəd ərazisində minaya düşdüyünü təsdiqləyib. Yeni Avaz.com xəbər verir ki, bu barədə APA-ya açıqlamasında Nazirliyin mətbuat xidmətinin rəhbəri Polkovnik Leytenant Anar Eyvazov bildirib. O, hərbi avtomobilin minaya düşməsi faktını təsdiqləyib. Qeyd edək ki, Azərbaycan Silahlı Qüvvələrinə məxsus hərbi avtomobilin Kəlbəcər rayonunun Ermənistanla sərhəd ərazisində minaya düşməsi barədə sosial şəbəkələrdə məlumat yayılıb. Hadisə nəticəsində hərbiçilər arasında ölən və yaralananların olması ilə bağlı dəqiq məlumat yoxdur. Azərbaycan ordusunun hərbi qulluqçusu həlak olub. Müdafiə Nazirliyindən Yeni Avaz.com-a verilən məlumata görə əskər Sadıqov Qorxmaz Elşadoğlu qeyri-döyüş şəraitində həlak olub. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Allah rəhmət eləsin.